Kırım körpüsündə partlayışa səbəb olmuş yük avtomobilinin sahibi Samir Yusubov adlı şəxs müəyyən edilib. Bildirilib ki, Krasnodar vilayətində 25 yaşlı Samir Yusubovun evində axtarış aparılıb. Samir Yusubov özü video müraciət yayaraq bildirib ki, yük maşını onun adına qeydiyyatdadır. O deyib ki, Kırım körpüsündəki partlayışla heç bir əlaqəsi yoxdur, özü xarici ölkədədir. Samir Yusubov deyib ki, partladılmış yük maşınını atasının əmisi oğlu Mahir Yusubov idarə edib. O bütün həyatı boyu yük daşımaları ilə məşğul olub. Sifarişləri isə saytlardan götürür deyə Samir Yusubov bildirib. Rusiya Telegram kanalları Samir Yusubovun qohumunun fotosunu yayıb və bildirib ki, onun 52 yaşı var. Mahir Yusubov bütün sentyabr ayını Krasnodar vilayəti üzrə maşın sürüb. Onun sonuncu dayanacağı Temurq rayonunda Strelka qəsəbəsi olub. Я Юсупов Самир Симонагулы, 1996 года рождения. К случившемуся вот на Крымском мосту никакого отношения не имею. А фура оформлена на меня, а на ней работает дядя, двоюродный брат моего отца. Юсупов Махир Насипоглы. Всю жизнь занимается грузоперевозками, а груз берет, получается, через сайт Ати.